Salam mənim dəyərli abtrentlərim, dəyərli 11-ciilərim. İstədim ki, bu gün sizə fərqli bir formatda video çəkiliş eləyim. Çünki sizlərin bu günkü gün mənəvi dəstəyə daha çox ehtiyacınız var. Və bir ə, blog fən müəllimi olaraq ə, düşündüm ki, niyə də mən buraxılış imtahanında şagirdmə dəstəyi olmayım ki, çünki 5 fən birlikdə və ya hələ 4-cü qruplarda 6 fən birlikdə biz 6 yüzləri uşağa balığı yıxdıdıra bilərik uşaqlar sabah sizin həyatınıza 11 illik tədris aldığınız belədiyətdə ocaqdan orta məktəblə bağlı buraxılış imtahanına daxil olursunuz. Sizin hər birinizə uğurlar arzu edirəm və sabahkı imtahan sizin həyatınızın ən asan imtahanı sayılmış olacaq. Çünki Allah sizi həyatda olan imtahanlardan, ağır sınaqlardan qorusun. Və bizlər də sizlər kimi, belə deyək, siz yaşda olanda bu imtahanlara daxil olmuşuq və həyatın müəyyən bir pilləsinə gəlib çıxmışıq və sizi inandırım ki, uşaqlar həqiqətən də həyatda ən asan imtahanlardan biri ali məktəbə daxil olmaq imtahanlarıdır, belə deyə bilərəm və e, sabah siz imtahanınız sizin ən gözəl bir günə və ən gözəl bir ayətə səadif edib. Bilirsiniz ki, Ramazan ayıdır və 5-ci gün sabahları cümə günüdür. Günlərin ən fəzilətlisi, ən gözəlidir. Bu sənin bir, belə deyim də, imtahanına bir rəng qatacaq, təbii ki, bir uğur gətirəcək və hər biriniz uğurla imtahandan ayrılacaqsınız inşallah ki. Və içinizdə təbii ki, 300-ə yaxın bal yığa biləcək şagidlərim var və içinizdə təbii ki, zəhməti seyməyən şagidlər də var. Təəssüflər olsun ki, təbii ki, hər il biz bu hallarla qarşılaşırıq. Seyməyi, belə deyim, oxumağı seyməyən, sev oxumağı vərdişə çevirməyən şagidlər var aranızda. Mən onlara da uğur arzu edirəm və hesab edirəm ki, sizin yüksək nəticə ilə imtahandan ayrılacağınızı, yəni ümidvaram. Çünki buna ə, səbəb yaradacaq belə deyək də, buna şərait yaradacaq səbəblərimiz olubdur. Bu səbəblərdən biri keçən illəri pandemiya dövrünə əlaqədar olaraq sizərin demək olar ki orta məktəblə bağlı ə, yəni ağırlığınız olmayıb demək olar. Çünki dərslərə onlayn şəkildə qoşulmusunuz və yaxud da ki bu illər demək olar ki tam sırf onlayn şəkildə evdə rahat bir şəraitdə məsafə qət etmədən, yəni evdə dərslərə qoşula bilmisiniz. Düzdür. İndi deyəcəksiniz ki, müəllim həmişə dediyiniz kimi ki, biz biz daha ağır bir dövrə gəldik. Çıxdıq. Bu il dövlətimiz, sülh millətimiz üçün ağır bir döənəm oldu. Bəli, mən sizinlə razıyam. Amma ə, insan hər bir çətinlikdə, hər bir ə, belə deyək də, düşdüyü bir momenddə ən yaxşısından, bayaq dediyimdə təsəlli olaraq tutmağa çalışmalıdır. Və mən də yerdim ki, doğrudur. Bu illəri ilin, yəni tədrisin başlanğıcında oktyabr ayına, bizim e, sentyabrın sonu 27-sindən başlayaraq 44 günlük müharibə dövrümüz yəni oldu. Millətimiz üçün, dövlətimiz üçün ağır bir dövəm oldu. Çoxlu şəhidlərimiz oldu. Allah şəhidlərimizə rəhmət eləsin. Düzdür, bu yəni bu müharibə dövrü sizə mütləq olaraq nə içə sizlərə bütün insanlarımıza bütün Azərbaycan vətəndaşına nə qədər ki Azərbaycanlı olan insanlar var, xarici yaşayən insanlar var. Onların hər biri üçün ağır bir dövəm sayıldı. İçi biz qarışıq. Laçın uşaqlar, biz özümüzə bir, yəni onu belə deyim də meyar olaraq tutmamalıyıq ki, müharibə dövrü oldu və ya hətta artıq 2 ildir biz pandemiya ilə yaxın olacaq ki, biz pandemiyaya mübarizə aparırıq. O bizim bütün psixoloji vəziyyətimizə təsir edib, dərs oxumağımıza təsir edib. Mən deyərdim ki, əksinə bu momentdə belə müharibə dövrü ilə əgər əlaqələndirirsənsə, bu əksinə mübarizəmizi belə deyim, qələbə ilə qazandığımız o sənə böyük bir motivasiya ola bilər ki, artıq bizim dövlətimiz belə deyim, neçə illərdir gözlədiyimiz mübarizədən qalib çıxdır. Yəni bu sənə böyük bir motivasiya ola bilərdi. Və yaxud da ki, pandemiya dövrüdür. Canımız sağ olsun. Təbii ki, biz ehtiyatımızı tuturuq. Amma pandemiya dövrü mənə hansı şansları verdi? O şansı verdi ki, mən ə, fiziki və yaxud da ki, əqli, zehni cəhətdən az yoruldum. Səbəb nə idi? Məktəbə getmədim, gəlmədim, onlayn qoşuldum, rahat bir şəraitdə, evdə istə ozağımda dərslərə qoşuldum və hazır çoxlarıma daha çox vaxt ayıra bildim. Yəni bu sənin yüksək bal yığmağa və şərait deyilmi? Və ya da belə deyim də ünsür deyilmi? Yəni düşünürəm ki, yüksək ballı şəkərlərimiz olacaq bu illərdə, həmişəki illərdə olduğu kimi. Və e, belə deyək, səbəslı gün İnşallah ki, şabaları siz imtahandan daha uğurlu nəticə ilə ayrılacaqsınız və hər birinizin növbətə həftələrdə, təbii ki, blok fənninə hazırlaşan bir müddətdə üzünüzü daha gülərüz görəcəyik, daha enerjili görəcəyik. Mən sizə hər zaman deyirdim ki, uşaqlar, buraxılış imtahanı çox şialıdır. Buraxılış imtahanını gözəl verən bir şagird öz güvənini daha da artırır indi deyə bilərsiz ki, ay mənim axı yorulmuşuq, tükənmişik, çox yorulmuşuq. Artıq 2-liyə yaxındı məşğələləri gedirik, tutaq ki, ə, dərs oxuyuruq. Axı insanın bir enerjisi var. Artıq enerjimiz tükənmək üzrədir. Olsun. Bəs mən müəllim olaraq mənim enerjim yoxdurmu? Və ya da sənin valideyninin, atavın, anavın hər il, neçə illərdir valideynin hər gün səhər tezdən gedir, axşam gəlir evə, belə deyək. Onun da bir enerjisi var. O yorulmurmu? Təbii ki, insan halı elə bir haldır ki, biz insanıq, bəndəyik. Təbii ki, biz enerjimizin düşü halı və yax da qalxan bir zamanı olur. Amma uşaqlar, belə deyək, sona çatmışıq, sona yaxınlaşmışıq. Biz bu mübarizədə ə, belə deyək də, ucduzaraq geri çəkilməməli, əksinə qalib olmalıyıq. Necə ki, millətimiz, dövlətimiz bu illəri qalib olaraq bu müharibədən ayrıldı. Sizin içində belə deyək də, sizin də öz gözünüzdə ən böyük bir müharibə tutacaq sabahdır və yax da ki, növbətə ayda verəcəyiniz bu imtahanıdır ki bu mübarizədən qalib ayrılmalısız. Niyə də qalib ayrılmayaq ki? Bəyəmsənin, beş fənn müəlliminin bu mübarizə üçün, bu imtahan üçün səni hər tərəfli hazırlamırmı? Bəyəmsənin valideynin sənin üzərinə düşəcək Hansısa bir ağırlığı təbiəti dərsdən kənardır. Dərsdən yəni əlavə olaraq o ağırlığı sənə rahat olsun deyə, dərslərivə rahat oxuyasan deyə aradan qaldırmırmı? Mən düşünürəm ki, siz bunu bacaracaqsınız. Siz ə, sizin bazarmayacağınız deyə bir şey yəni yoxdur. Mütləq olaraq hər bir şagird, zəhmət çəkən bir şagird mütləq olaraq uğur üçün bazaracağı bir şeyi ortalığa qoymalıdır. Və səbəbləri sənin artıq Buraxılış imtahanı bizə dəfə şans verilir. Bu sənin buraxılış üçün son şansındır və ilk şansındır. Və bu şansı gözəl dəyərləndir. Bu şansı hər tərəfli dəyərləndir. Və mən düşünürəm ki, içinizdə çox-çox gözəl bunu dəyərləndirəcək şagirdlər vardır. Yəni sonrakı imtahanınızsa blok imtahanı daha yaxşı enerji ilə başlayə bilərsiniz. Və uşaqlar hər birimiz tükənmişik, hər birimiz yorulmuşuq və nəzərə alsaq ki, biz müəllimlər keçən il elə hələ mən iki ləvəli demirəm, yəni o mənim özümə məxsus olan bir şeydir ki, mənim istirahətim olmayıbdı, amma keçən illəri mövcüz şəraitlə bağlı olaraq, pandemiyayla bağlı olaraq həqiqətən də biz müəllimlər istirahət etmədik. Mən heç deyirəmmi ki, səsən mən tükənmişəm, yorulmuşam. Bax üz zəncigimdən belə bir mənim yorğunluğum hiss olunur ama yox mən yorğun deyiləm mən bacaracağam şagirdimə nəticə verdirəcəyəm mən qalib çıxmayam bu imtahandan çünki bir müəllim olaraq da mənim beş fən müəllim arasında rəqabətim var və mən öz fənnimə cavabdehəm mən öz fənnimin ən gözəl olması üçün çalışıramsa mən yorulmuşam demirəmsə uşaqlar siz də yorulmuşam deməməlisiz çünki biz yorula bilmərik artıq maratonun sonuna çatırıq biz artıq oradan belə deyək o ipləri qırıb birinci olaraq ayrılmalıyıq və sizli bizlər biz bunu bacaracağıq. Sən tək deyilsən bu imtahan belə deyək də meydanında. Çünki səninlə bərabər olan beş fən müəllimi sənin kürəyinin arxasındadır. Belə deyək, sənin arxında dəyanıbdır. Təbii ki, həm mənəvi, həm də dərsi ilə bərabər, həm də kişili dərslərin belə deyək də metodikası ilə bərabər sənə rahat dildə, anlayışlı dildə izahatlar verir. Sən bundan niyə dəyər, sən niyə bunu istifadə edib dəyərləndirməyəsən ki? Sən bacaracaqsan. Sən ən gözəlinə layıksan. Tələbə olacaq uşaqlar içərisində yüksək pillələrini tutacaq şagirdlər arasında mən səni görmək istəyirəm. Mən sənə güvənirəm. Sən dedikdə təbii ki bilirsiz, hər bir qulağın şagirdmə aittir. Ən zəifindən tutmuş ən gözəl şagirdmə belə aittir. Mən sizə güvənirəm. Mən sizə uğur arzu edirəm. İnşallah ki, sabahkı imtahandan daha da yaxşı enerjilə ayrılacaqsınız. İlahi enerji deyilən bir enerji var da, uşaqlar. O ilahi enerjini içinizdə hiss eləyin. Biri var insanın qidadan əl əldə etdiyi enerji, biri də var insanın mənəvi enerjisi. Baxın, Allah heç kimin mənəvi enerjisini azatmasın. Və mən düşünürəm ki, siz sabahkı imtahanı o mənəvi enerji ilə keçəcəksiniz. Müəllimlərinizin sizə ötürdüyü gözəl enerji ilə keçəcəksiniz. Və mən öz öhdəliyimə düşəcək kiçicik bir videonu çəkdim. Sizlər üçün bir enerji ötürməyə belə deyim, çalışdım. Hər birinizi öpürəm, baxıra basıram, hər birinizə uğur arzu edirəm. Uğur sizinlə olsun. Bizim əziz, dəyərli şagidlərimiz.